videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Ermənistan Konstitusiya Məhkəməsi Roma statutunun ölkə konstitusiyasına uyğun olması barədə qərarın mətnini dərc edib. Axar az xəbər verir ki, bu barədə Ermənistan Konstitusiya Məhkəməsi məlumat yayıb. Bildirilib ki, Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasının retroaktiv tətbiqinin qəbul edilməsi haqqında bəyannamə ilə müəyyən edilmiş öhdəliklər konstitusiyaya uyğundur. Qeyd edək ki, martın 24-də Ermənistan Konstitusiya Məhkəməsi ölkənin Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutuna qoşulmasının ölkənin əsas qanunlarına uyğun olduğu barədə qərar vermişdi. Rəsmi Moskvada İrəvanın Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutuna qoşulmaq planlarını BÇM-nin Rusiya rəhbərliyinə qarşı son qanunsuz və hüquqi cəhətdən etibarsız orderləri fonunda tamamilə qəbul edilməz hesab etmişdi. Xatırladaq ki, martın 17-də Haqa şəhərində yerləşən Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidenti Vladimir Putinin həbsinə order verib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.